izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Ermənistanın baş naziri Nikol Paşinyan ölkənin hərbi sənaye kompleksinin qarnilyer ve arsenal müəssisələrində olub. Oxu24.com haber verir ki, məlumatı Ermənistan hökuməti başçısının mətbuat xidməti yayıb. Hərbi sənaye kompleksinin müəssisələrini ziyaret edərkən Paşinyana artilleriya topları, mərmi ve döyüş başlıqları da daxil olmaqla müəssisələr tərəfindən istehsal olunan məhsulların nümunələri nümayiş etdirilib. Bundan əlavə baş nazirə gecə görmə cihazı olan ve mesafeden idare olunan iri çaplı odlu silahlar gösterilip, Paşinyan müdafiye müesselerine istehsal gücülerini artırmak için tempi süratlendirmeyi tapşırıp. Şuşadan Qorisə, Laçın dəhlizi gedən yolda Azərbaycan hərbi formasında bir qrup silahsız insanın görünməsi Ermənistanda panikaya səbəb olub. Oxu24.com haber verir ki, bu barədə Sputnik Ermənistan yazıb. Agentliyin iddiasına görə, onlar Şuşaya gedən yolların kəsişməsində yerləşən Azərbaycan nəzarət buraxılış məntəqələrinin yaxınlığında deyilmişlər. İkinci halda Azərbaycan forması geyinmiş şəxslər Xankəndi tərəfdən Şuşaya ikinci girişdən bir neçə kilometr aralıda nəzarət məntəqələrinin ərazisindən kənarda olublar. Agentliyin müxbiri David Qalstiyan Azərbaycan ordusunun formasını geyinmiş iki nəfərin birbaşa yolda dayandıqlarını, güya keçən avtomobilləri saxlamağa çalışdıqlarını bildirib. 4-5 nəfərlik başqa bir qrup isə yoldan biraz aralı, hansısa binanın yanında dayanıbmış. Onlarda silah görən olmayıb, yanlarında iki at var imiş. Təhlükəsizliyə görə yoldan keçən sürücülər maşınlarını saxlamayıblar. Müxbirlər gördükləri barədə Lisagor qəsəbəsi yaxınlığındakı erməni polisinə, habelə Rusiya sülh məramlılarına və Ermənistan Milli Təhlükəsizlik Xidmətinin əməkdaşlarına məlumat veriblər. Ermənistan MTX-dən jurnalistlərə bildiriblər ki, marşrutun həmin hissələrində belə insident qeydə alınmayıb. Bununla yanaşı, erməni polisləri bir jurnalistlərə bildiriblər ki, həmin şübhəli adamlar qrupu barədə onlara əvvəllər o ərazidən keçmiş digər şəxslərdən məlumat veriblər. Mən demək olar ki, müharibənin ilk günlərindən çoxsaylı müsahibələrimdə və xalqa müraciətlərimdə demişdim ki, bütün bunları qaldırmaq olar, hər şey sənədləşdirilib, bizə tarix versin. Dedim Paşinyan, sən özün, sənin xarici işlər nazirin yaxud müdafiə nazirin yox, hansılar ki bu məğlubiyyətə görə işdən qovuldular, sən özün. Paşinyan, bizə tarix verməlisən, özün deməlisən və buna nail oldum. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Prezident İlham Əliyev noyabrın 23-də işğaldan azad edilmiş Ağdam şəhərindəki çıxışı zamanı bildirib. İlham Əliyev deyib ki, əgər Ermənistan vaxtında onun sözünə qulaq assaydı, indi belə rəzil durumda olmazdı. Tam qətiyyətlə deyə bilərəm, biz işğal olunmuş torpaqlarımızı onsuz da azad edəcəkdik. Ancaq düşmən hesab edirdi ki, ona kimsə kömək edəcək. Hesab edirdi ki, onun bütün havadarları gəlib onun yerinə bizimlə vuruşacaq. Səhv etdi, böyük səhv etdi. Füzuli, Cəbrayıl, Hadrut, Zəngilan, Qubadlı, Şuşa, Suqovuşan, Xocavənd rayonunun böyük hissəsi döyüş meydanında işğaldan azad olunandan sonra düşmən diz çöktü və bugün diz üstədir. Biz düşmənin belini qırdıq. Biz şanlı qələbə qazandıq. Biz bütün dünyaya sübut etdik ki, onların əfsanələri, onların mifləri hamısı boş şeydir. 10 mindən çox fərari var Ermənistan ordusunda və daha çox olacaqdır. Əgər biz Ağdama planlaşdırdığımız əməliyyatı həyata keçirsəydik, bax burada minlərlə erməni hərbiçisi ya fərari olacaqdı, ya da məhv olacaqdı. Biz göstərdik ki, döyüşkən xalq Azərbaycan xalqıdır. Biz göstərdik ki, heç vaxt bu işğalla barışmayacağıq. Açsınlar, baxsınlar mənim
mənim çıxışlarıma. Mən son 17 il ərzində bəlkə də 1000 dəfə demişəm, biz bu işğalla barışmayacağıq. Hesab edirdilər ki, bizim torpaqlarımızı işğal altında əbədi saxlayacaqlar. Çünki bu qədər xərc qoyan, burada Füzulidə, Cəbrayıldə bu qədər istehkamlar quranlar onu da istəyirdilər. Cəbrayıl rayonunun Sultanlı kəndi uğrunda bir neçə gün şiddətli döyüşlər gedirdi. Orada elə istehkamlar qurmuşdular ki, bəlkə də heç dünyada belə istehkamlar olmayıb. Nə üçün? Çıxmaq istəmirdilər. Hesab edirdilər ki, orada əbədi oturacaqlar. Erməniləşdirmək istəyirdilər. Bax, bütün Ağdam şəhəri dağıdılıb. Oranı onlar 1990-cı illərdə dağıdıblar ki, əgər sülh müqaviləsi imzalansa, Azərbaycan xalqı gedib burada yaşaya bilməsin. Hər tərəf minalanıb. Ən çox minalar məhz buradadır. Amma səhv etdilər. Biz bütün bu illər ərzində bir amalla, bir arzuyla yaşamışıq ki, bu torpaqlara qayıdaq və qayıtmışıq. Ermənistan ordusunu məhv etmişik. Ermənistan ordusu demək olar ki, yoxdur. Hərbi cinayətkarları məhv etmişik. Onların tör-töküntülərini məhv etmişik. Mən Füzuli şəhərində demişəm. Bir daha demək istəyirəm ki, biz Köçaryan, Sarkisyan ordusunu məhv etmişik. Biz Köçaryana, Sarkisyana qarşı qüdrətimizi göstərmişik. Biz onları məğlub etmişik. Paşinyan kimdir? Mən onun haqqında danışmaq istəmirəm. Nə lazımsa demişəm. Köçaryan, Sarkisyan, siz diz çöktünüz bizim qabağımızda. Siz buranı işğal edilmiş bütün torpaqları bax bugünə saldınız. Siz bu məscidi dağıtdınız. İkinci Qarabağ müharibəsi dövründə qaçıb gizləndilər. Döyüş bölgəsinə burunlarını da belə soxa bilmədilər. Bəs hardadır sizin qəhrəmanlığınız? Dedim ki, çıxarın dəmir dümürləri, onun qiyməti yoxdur. Qəhrəman ordenləri taxmısız döşünüzə. Yalancı qəhrəmandır bunlar. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə, dağıtdığınız Ağdam şəhərində öz ordumla buraya gəlmişəm. Qalib kimi gəlmişəm. Siz isə öz miskin həyatınızın sonuna qədər məğlub edilmiş, qorxaq damğası ilə yaşayacaqsınız. Nə gizlənirsiniz orada siçan kimi? Köçaryan, Sarkisyan, mən sizə deyirəm. Paşinyan heç kimdir. İndi onun dərdi azarı hakimiyyətdə qalmaqdır. Buna görə də bütün müxalifəti tutturur. Qərb də susur buna. Susur. Ağzına su alıb. Görmür ki, nələr baş verib orada. Hərbi cinayətkarlar, Xocalı qatilləri. Sizi məhv etmişik. Azərbaycan əsgəri, Azərbaycan zabiti sizi məhv edib. Əcəb də edəyib. Türkiye Böyük Millet Məclisinin Türk hərbiçilərinin Azərbaycana göndərilməsi ilə bağlı qanun layihəsini təsdiqlənməsindən bir həftə ötür. Bir il ərzində Azərbaycan Qarabağdakı Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcək qardaş ölkənin hərbiçilərinin gəlişi hələ ki baş tutmayıb. Doğrudur, ekspertlərin əksəriyyəti bu narahatlığı əsas görmür və yaxın günlərdə bu gəlişin reallaşacağını qeyd edirlər. Rəsmi Ankaranın dekabrın ilk 10 günlüyündə Azərbaycana silahlı qüvvələr göndərəcəyi deyilir. Bununla belə sosial şəbəkələrdə insanlar suallar ünvanlayırlar. Məlumat üçün onu da bildirək ki, artıq Rusiya sülh məramlıları Qarabağda tam yerləşiblər. Azərbaycan cəmiyyətində narahatlıq doğuran məsələlərdən biri də budur ki, bəs Türk hərbiçilərinin gəlişi niyə ləngiyir? Sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov narahatlığı əsas görmür. Birincisi, bir məsələni aydınlaşdırmalıyıq. Belə fikir formalaşır ki, sülh məramlı missiyada Rusiya erməni tərəfdədir. Türkiyə qoşunları isə bizim tərəfimizdədir. Hesab edirəm ki, bu məsələyə başqa bir baxış bucağından baxmaq lazımdır. Onlar oraya hansısa vəzifələri icra etmək üçün cəlb olunublar. Tərəf kimi deyil. Bu baxımdan Türkiyə tərəfin bir gün gec və ya tez gəlməsi, yaxud sayların fərqi heç bir əhəmiyyət kəsb etmir. Rusiya sülh məramlılarının əsas vəzifələri ondan ibarətdir ki, bəyanatda nəzərdə tutulmuş şərtləri həyata keçirsinlər. Biz görürük ki, bu şərtlər ardıcıl şəkildə icra olunur. Rayonların azad olunmasından sonra yeni mərhələ başlayacaq. Hesab edirəm ki, orada tərk silah mərhələsi başlayacaq. Çünki ermənilərin həmişə iddia etdiyi və mövqeyi ondan ibarət idi ki, onlar güya orada yaşayan erməniləri müdafiə edirlər. İndi bu funksiya sülh məramlılara keçir. Deməli, onların orada hərbi strukturlarının qalması mənasızdır. Biz bunun təsdiqini bəyanatlarda görürük ki, hamı burada olan əraziləri Azərbaycanın tərkib hissəsi kimi qəbul edir. Məsələni başqa istiqamətlərdən də şərh etməkdə məqsədim var. Biz başa düşməliyik ki, Türk qoşunlarının gəlməsində məqsəd nədir? Digər strukturların cəlb olunmasına gəlincə, xatırladım ki, Azərbaycanda Türkiyənin müdafiə mütəxəssisləri var. Onlar çoxdan buradadırlar. Həm də onların zəhməti nəticəsində birgə təlimlərdə qazanırlar.
qazanılan təcrübə ilə Azərbaycan ordusu yüksək səviyyəli hərbi hazırlıq nümayiş etdirib. Təbii ki, bölgədə müşahidə missiyası olacaq. Bunun icrası müxtəlif vasitələrlə, o cümlədən texniki vasitələrlə çox asanlıqla həyata keçiriləcək. Əskər gəlib posta dursun filan kimi düşüncələr keçmişdə qalıb. Texniki vasitələrlə çox işlər görmək mümkündür və müharibə vaxtı biz bunları gördük. Türkiyəli müşahidəçilər gələcək. Müşahidəçilər isə o deməkdir ki, hansısa prosesə nəzarət edib, onu kontrol altında saxlayacaqlar. Çünki Türkiyə bu proseslərin tərkib hissəsidir. Yenə deyirəm, bəzi şeyləri dəqiq bilmədiyimiz üçün hesab edirik ki, bura hansısa bir hərbi hissələr gələcək. Məsələlərə mən başqa baxış bucağından yanaşıram. Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayev bu ləngimənin bəzi səbəblərini sadaladı. Türkiyə hərbiçilərinin Azərbaycana gəlişinin ləngiməsi hazırda gedən prosesləri üçün heç bir təhlükə yaratmır. Xüsusilə Azərbaycan üçün ciddi təhlükə görmürəm. Çünki əvvəlcədən üç tərəfli bəyanatda səsləndirilən müddəalar həyata keçirilməkdədir. Amma təbii ki, bizim üçün Türk hərbiçilərinin Qarabağda öz tarixi ərazilərimizdə olması çox yaxşı olardı. Eyni zamanda bu Azərbaycan dövlətinin və vətəndaşlarının narahatlığını aradan qaldırmış olardı. Düşünürəm ki, Türk hərbiçilərinin ölkəmizə gəlmələrinin yubanmasına səbəb olan budur ki, Türkiyə-Rusiya arasında danışıqlar gedir. Bu iki ölkə arasında müəyyən fikir ayrılıqları var. Azərbaycana gələcək Türkiyəli hərbiçilərin həm sayı, həm də onların harada yerləşdirilməsi, həm də hansı vəzifələri daşıyacaqları barədə məsələlərlə bağlı tam aydın mövqeyi yoxdur. Türkiyənin mövqeyi ondan ibarətdir ki, Rus türk məramlılarının sayı qədər Qarabağda türk hərbiçiləri olmalıdır. Eyni zamanda o qədər də hərbi texnika olmalıdır. Birgə monitoring mərkəzində isə eyni sayda Rus və türk hərbiçiləri işləməlidir. Bu məsələlərdə Rusiyanın fikirləri fərqlidir. Onlar düşünürlər ki, ermənilər türk hərbiçiləri Qarabağda qəbul etmək istəməyəcəklər. Bu prosesin bir qədər ləngiməsinə gətirib çıxara və nəticədə sonrakı danışıqların effekti azala bilər. Mülahizə edirəm ki, bu cür səsləndirmələr var. Amma bütün bunlara baxmayaraq, Dağlıq Qarabağ Azərbaycanın ərazisidir və Azərbaycanın türk hərbiçilərinin burada olmasında maraqlıdır. Ermənilərin xoşlarına gəlmirsə, o zaman burada yaşamasınlar. Hər halda Azərbaycan öz maraqlarına cavab verən müddəaların həyata keçirilməsinə çalışır və bu da türk hərbiçilərinin ölkəmizin ərazilərində olmasından keçir.